Salam, bugün Redkalinkadan 26-cı dərsdən tanış olacağıq. Ruskiye праздники, Rus bayramları. Yeni sözlərlə başlayaq. Kalendar təqvim, Rождество, Milad bayramı, yolka, yolkadır, tradisiya, ənənə, yarmarka, bazar, sərgi, iqruşka, oyuncaq, kukla, gəlincik, şar, hava balonu, girlyanda, naxış hörgüsü, iqra, oyun, вечеринка, şənlik, axşam şənliyi, buket, gül dəstəsi, və yaxud da dəstə, защитник, müdafiəçi, общество, ittifaq, saloma, həsir, tez, tyoşa. Tez, qaynata, həyat yoldaşı qadın olarsa, qadının atası, qaynata. Yəni, qadın tərəfdən ata. Tyoşa, qadının yenə anası, qaynana. Svekr, svikrov, bu da həyat yoldaşı kişi tərəfdən. Svekr, qaynata, svikrov, anasıdır, qaynana. Родственник, oyun, ikra, kürü, tualetная вода, duxi, ətir. Ежедневник, gündəlik, kruq, dairə, selyotka, siyənək balığı, sviter, toxunma, yün, köynək, sani, xizək, konfeta, konfet. Pravoslavный, slavyanski, bu Rus dini qollarıdır. Xristian dininin qolları. Kruqli, dairəvi, mili, əziz, sevimli, şistinnoy, yundan, stilni, dəbli, kojanlı, dəridən, семейный, ailəvi, международный, beynəlxalq, женский və yaxud da muşskoy, женский qız, qadın üçün, muşskoy kişi üçün. Военный, hərbiçi, hərbi və yaxud da новогодный, yeni il, здорово, əla, yaxşı, по-своему, özüncə, yəni, по-моему, məncə, к примеру, misal üçün. Диалог номер 1. Birinci диалог. Vika. Когда вы отмечаете Рождество в России? Vika, Rusiyada Milad bayramını nə vaxt qeyd edirsiniz? В России мы отмечаем Рождество 7 января. Rusiyada biz Milad bayramını yanvarın 7-sində qeyd edirik. Дело в том, что Русская Православная Церковь использует старый юлианский календарь. İş bundadır ki, Rus Pravoslav kilsəsi köhnə Yulian təqvimini istifadə edir. Поэтому календарь Рождества отмечается позднее, чем в других странах. Bunun üçün də, bu səbəbdən də başqa ölkələrə nisbətən Milad bayramı burada geç qeyd olunur. А кто приносит детям подарки на Рождество? Bəs Milad bayramında uşaqlara hədiyyəni kim gətirir? Дети в России получают подарки не на Рождество, а на Новый год. Rusiyada uşaqlar yeni il hədiyyəsini Milad bayramında deyil, yeni ildə alırlar. Дед Мороз и его внучка Снегурочка оставляют детям подарки под елком. Şaxta baba və qarqız uşaqların yeni il hədiyyələrini yolka ağacının altında qoyurlar. Диалог 2. Так, Миша, куда ты идешь? Миша, sən hara gedirsən? Я иду к моей тёще на блины. Mən qaynanam gilə blin yeməyə gedirəm. Сейчас Масленица. İndi Масленица bayramıdır. Разве ты не знаешь эту традицию? Bəyəm sən bu ənənəni bilmirsən? Нет, я живу в России всего полгода. Xeyr, mən Rusiyada cəmi 6 ayda yaşayıram, yarım ildə yaşayıram. Я слышала, что Масленица это древний славянский праздник. Mən eşitmişəm ki, Масленица bu qədim slavyan bayramıdır. Люди делают огромную куклу из соломы и зажигают ее. İnsanlar həsirdən çox böyük gəlincik düzəldirlər və onu yandırırlar. Это верно, bu düzdür. Kukla из соломы символизирует зиму. Həsir gəlincik qışı təmsil edir. Так люди прощаются с зимой и встречают весну. Beləliklə insanlar qışla müxtəlifləşirlər
ve yazı karşılayırlar. Этот праздник длится целую неделю. Bu bayram bir hafta devam edir. В это время rусские готовят много блинов. Bu vaxtda ruslar çoxlu blinlər hazırlayırlar. Blin это символ солнца. Blin bu günəşin рәмзиdir. Он круглый и желтый, o dairəvidir və sarıdır. Ты знаешь, что сейчас в центре города на площади есть ярмарка? Sən bilirsən ki, indi şəhərin mərkəzində, meydanda ярмарка var, sərgi var. Там ты можешь поучаствовать в веселых играх и поесть блинов. Sən orada şən oyunlarda iştirak edər və blin yeyə bilərsən. Но мне пора, artıq vaxtdır. Мои родственники ждут меня. Mənim qohumlarım məni gözləyirlər. Диалог номер 3. Люба, что ты собираешься делать в новогодние каникулы? Люба, sən yeni il bayramında nə etməyə hazırlaşırsan? Обычно в новогодние каникулы мы остаемся дома. Adətən yeni il tətilində biz evdə qalırıq. Мы катаемся на лыжах и ходим в гости к нашим родственникам. Biz xizəklə sürüşməyə gedirik və qohumlarımız ilə qonaq gedirik. Но в этом году мы решили отдохнуть от снега и поехать в отпуск в теплые страны. Amma bu il biz qərara gəlmişik ki, qardan istirahət edək və isti ölkələrə gedək. Через неделю мы летим в Египет. Bir həftə sonra biz Yegipetə uçuruq. Как здорово, nə yaxşı. А мы будем дома, biz də evdə olacağıq. Сегодня мы уже начинаем готовиться к праздникам. Biz bugün artıq bayramlara hazırlaşmağa başlayırıq. Мы всегда ставим елку и вешаем на нее красивые разноцветные şары, girliyandı и игрушки. Biz həmişə milad ağacı qururuq və onun üzərində rəngarəng şarlar, girliyandalar və oyuncaqlar asırıq. Украшать елку – моя любимая традиция. Milad ağacını bəzəmək mənim sevimli əyləncəmdir. В этом мне всегда помогает моя младшая сестра. Bu işdə mənə həmişə mənim kiçik bacım kömək eləyir. Ей всего 6 лет, onun cəmi 6 yaşı var. Она еще верит в Дед Мороза и Снегурочку. O hələ də Şaxta babaya və qar qıza inanır. Как она радуется подаркам под елкой. O necə də sevinir milad ağacının altında olan hədiyyəyə. Это так мило, bu çox sevimlidir. A Моему племяннику 7 лет. Mənim isə bacım oğlunun 7 yaşı var. В этом году он поедет на экскурсию в Великий Устюг. Na родину Дед Мороза. Bu il o Böyük Устюg'a gedəcəkdi səyahətə, Дед Морозun vətəninə. Он уже написал ему письмо и попросил подарок собаку. O artıq ona məktub yazıb və it istəyib. Диалог номер 4. Катя, скоро 23 февраля. Катя, tezliklə 23 fevraldır. Ты уже купила подарки твоим мужчинам? Sən artıq yəni əziz kişilərinə almısan hədiyyə? Конечно, əlbəttə. Моему дедушке я купила шерстяной свитер. Babama mən artıq yun sviter almışam, gün köynəyi almışam. Моему брату я купила часы. Qardaşım üçün saat almışam. А моему папе я купила туалетную воду. Atam üçün isə ətir almışam. Еще мне нужно купить подарки друзьям. Bundan başqa mənə dostlarıma da hədiyyə almaq lazımdır. А что вы будете дарить мужчинам на работе? Bəs siz işdə olan kişilərə nə hədiyyə edəcəksiniz? Мы заказывали очень стильные кожаные ежедневники. Biz çox dəbli dəri gündəliklər sifariş etmişik. Я думаю, они будут им рады. Mən düşünürəm ki, onlar buna çox şad olacaqlar.